Sabirabad rayonunda 1998-ci il təvəllüdlü Məmməd şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı əmisi oğlu Rəmişi qətlə yetirib. Teleqraf.com-un əldə etdiyi məlumata görə Məmməd Sabirabad rayonunun kəndində kanal kənarında əmisi oğlu Rəmişin bir neçə dəfə ona anasının əxlaqsız olmasını bildirməsindən əsəbləşib. Kanal qırağında və beton pillələrin yanında Rəmişin baş və bədəninin müxtəlif nahiyələrinə yumruq, təpik və ağac parçası ilə zərbələr vurub, onları yanlarında olan həmkəndliləri aralaşdırıb. Məmməd yaşadığı evə gəlib, lakin Rəmiş sakitləşməyib, Məmmədin və ailəsinin ünvanına nalayiq sözlər deyə-deyə onun yaşadığı evin həyətinə gəlib. Onların arasında mübahisə yenidən qızışıb. Məmməd həyətdəki çardağın altında qoyun qəhəlinin hasarı üzərində götürdüyü bıçaqla Rəmişə zərbələr vurub. Rəmiş aldığı xəsarətlərdən vəfat edib. İstintaq orqanı tərəfindən Məmmədin barəsində Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Məmməd ona elan olmuş ittiham üzrə özünü qismən təqsirli bilib. O bildirib ki, evlərindən təxminən 50-40 metr aralıda keçən su kanalının yaxınlığında oturub siqaret çəkərkən həmkəndlisi və qohumu Rəmiş sərxoş vəziyyətdə yanına gəlib. Rəmiş anamın ünvanına nalayiq ifadələr işlətdi. Buna görə aramızda mübahisə yarandı, əlbəyaxə olub bir-birimizi vurduq. Həmin vaxt orada olan Səlim və Vüqar bizi araladılar. Mən qaçaraq yaşadığım evin həyətinə getdim. Rəmişin atası Bahadur da oraya gəldi və oğlunu sakitləşdirməyə çalışdı. Lakin Rəmiş paltarlarını əynindən çıxarmağa başlayaraq qışqıra-qışqıra başıma oyun açacağını bildirdi. Yaşadığım evin həyətinə doğru qaçdı. Həyətə girib üzərimə gəldi. Onun ardınca atası Bahadur da həyətə daxil oldu, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, qoyun qəhəlinin yanında siqaret çəkdiyi yerdə Rəmiş hər iki əli ilə onun yaxasından yapışıb, onu təqdir edərək öldürəcəyini deyib. Yaxamdan tutub məni boğmaq istədi. Rəmişin bədəninin yuxarı hissəsində paltarları olmadığına görə ona müqavimət göstərməkdə çətinlik çəkdim. Lakin tapıb sifətindən iki yumruq vurdum. Rəmişin atası Bahadur bu hadisələri görsə də heç bir fiziki müdaxilə etmədi. Yalnız Rəmiş eləmə dedi. Amma Rəmiş buna məhəl qoymadı. Mən Rəmişi itələyə-itələyə qoyun qəhəlinin hasarına sıxışdırdım. Hasarın üzərində olan bıçağı götürdüm. Rəmişə yaxınlaşmamağı, yoxsa onu bıçaqla vuracağımı dedim. O mənə məhəl qoymadı, üzərimə gəldi. Sağ əlimdəki bıçaqla Rəmişin sol qoluna zərbə vurdum. Lakin o yenə üzərimə gəldi. Yaxın gəlməməsini desəm də məni dinləmədi. Yenidən yaxamdan tutdu. Bu anda ona bıçaqla vurdum. Bıçaq səhv etmirəmsə sol qolaltı hissəsinə dəydi. Zərbə qüvvətli olduğundan Rəmişin bədəninə xeyli deşərək keçdi. İkinci bıçaq zərbəsini endirdikdən sonra təxminən 6-7 saniyə bir-birimizlə yaxalaşdıq. Rəmiş qəfildən yerə yıxıldı və hərəkətsiz qaldı. Bunu görəndə əlimdəki bıçağı Rəmişin yanında yerə atdım. Bizdən təxminən 3-5 metr aralıda olan Bahadur qışqıra-qışqıra yanımıza gəldi. Məndən Rəmişi nə ilə vurduğumu soruşdu. Bıçaqla vurduğumu dedim. Bahadur Rəmişin yanında dayanıb qışqırmağa və ağlamağa başladı. Evə gedib ata-anama bu barədə məlumat verdim. Rəmiş atası və qohumları tərəfindən xəstəxanaya aparıldı. Təxminən 25-30 dəqiqə sonra evimizə polis əməkdaşları gəldi, deyə o ifadəsində göstərib. Cinayət işi üzrə zərər çəkmiş Rəmişin hüquqi varisi qismində ifadə verən atası Bahadurun sözlərinə görə mərhum Rəmiş oğlu, təqsirləndirilən Məmməd isə əmisi nəvəsidir. Hadisə günü axşam saatlarında evdə olarkən gəlinim Selcan məni yuxudan oyatdı. Rəmişin Məmmədlə
dalaşdıqlarını dedi, gedib onları sakitləşdirməyimi istədi. Çölə çıxıb kanala tərəf getdim. Ətraf qaranlıq olduğundan heç nə görə bilmədim. Sadəcə Səlim adlı qonşumuzun Rəmşi sakitləşdirmək istədiyini eşitdim. Onlara yaxınlaşanda Rəmşin Məmmədgilə getmək istədiyini, lakin Səlimin buna imkan vermədiyini, yaxınlıqda Səlimin arvadının da olduğunu gördüm. Rəmşin əlindən tutub yaşadığımız evə aparmaq istəsəm də o təkidlə Məmmədgilə getmək istədiyini dedi. Sərxoş vəziyyətdə olduğuna görə ondan Məmmədlə mübahisənin səbəbini soruşdum. Rəmiş qəfildən əlimdən çıxaraq Məmmədin yaşadığı evə tərəf qaçdı, onun arxasınca getdim. Məmmədgilin evinin giriş qapısına çatanda onun həyətlərində ortasında dayanan gördüm, deyə hüquqi varis ifadəsində göstərib. Bahadur qeyd edib ki, Məmməd onları görüb qoyun qəhəlinin qarşısındakı bağın içərisinə doğru qaçıb. Rəmiş bunu görüb qəhəlin qarşısında olan bağı keçdi. Mən də onun arxasınca bağa gəldim. Həmin vaxt Rəmişin birbaşa bağa bitişik çardağın altına qaçdığını, Məmmədin isə həyətdəki mətbəx olan otaq tərəfdən sürətlə oğluma doğru yürüdüyünü gördüm. Mən asta yerişlə çardağın altına tərəf getdim. Qaranlıq olduğundan Məmmədin əlində hər hansı bir əşya olduğuna diqqət yetirmədim. Çünki ağlıma iki gənc oğlanın sadəcə bir-biri ilə dava etməsi gəldi. Fikirləşdim ki, çatıb hər ikisinə bir şillə vuraraq onları ayıraram. Çardağın altına doğru irəliləyərkən Məmmədlə Rəmiş bir-biri ilə tutaşmışdı. Onlara çatmağa təxminən 3-5 metr məsafə qalanda Rəmiş qəflətən yerə yıxıldı. Məmməd mənim ona yaxınlaşdığımı görüb, hər hansı bir söz demədən dərhal qaçdı. Buna görə Məmmədin Rəmişin nə ilə vurduğunu soruşa bilmədim. Yerdən böyrü üstə hərəkətsiz və uzanmış vəziyyətdə olan Rəmişi çağırdım. Lakin cavab vermədi. Əlimdəki fənarın işığını yandırıb üzərinə tutanda əynindəki paltarın sinə nahiyəsində qan gördüm, nəfəsdə gəlmirdi. Buna görə Məmmədin Rəmişi bıçaqla vurduğunu başa düşdüm. Gözümün qarşısında Rəmişin yerə yıxılması və ölməsi mənə çox pis təsir etdiyinə görə qışqıraraq ağladım. Səsimə Məmmədin anası, atası həyətə düşərək olduğum yerə gəldilər. Qonşunun avtomobili ilə onu Şirvan şəhər mərkəzi xəstəxanasına apardıq. Orada ilkin tibbi yardım müayinə edən tibb bacısı oğlumun öldüyünü dedi, deyə mərhumun atası ifadəsinə belə yekun vurub. Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Məmməd 18 il müddətinə azadlıqdan məhrum edilib, onun cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib. Hökmdən narazı qalan təqsirləndirilən şəxsin vəkili apellyasiya şikayəti verib. Vəkil şikayətində onun əməlini Cinayət Məcəlləsinin 124.1 ehtiyatsızlıqdan adam öldürmə maddəsinə tövsif edilməsini, cəzanın yüngülləşdirilməsini istəyib. Eyni tələblə zərər çəkmiş şəxsin hüquqi varisi də çıxış edib. Hüquqi varis şikayətində təqsirlənən şəxsin oğlunu qəsdən öldürmədiyini qeyd edib. Şirvan Apellyasiya Məhkəməsinin qərarı ilə zərər çəkmiş şəxsin hüquqi varisi və təqsirlənən şəxsin müdafiəçisinin şikayəti qismən təmin edilib. Məmmədin əməli Cinayət Məcəlləsinin 120.1-ci maddəsinə tövsif edilib, onun cəzası 13 ilə endirilib. Bu qərardan narazı qalan dövlət ittihamçısı kassasiya protesti verib. Dövlət ittihamçısı təqsirlənən şəxsin cəzasının ağırlaşdırıcı halların müəyyən edilməsi üçün Şirvan Apellyasiya Məhkəməsinin qərarının ləğv edilməsini, işin yenidən Apellyasiya İnstansiyası Məhkəməsinə qaytarılmasını tələb edib. Təqsirlənən şəxsin vəkili və zərər çəkmiş şəxsin hüquqi varisi də kassasiya şikayəti verib. Onlar təqsirlənən şəxsin əməlini Cinayət Məcəlləsinin 124.1-ci maddəsinə tövsif edilməsini istəyiblər. Ali Məhkəmənin qərarı ilə həm təqsirlənən şəxsin vəkilinin, həm də zərər çəkmiş şəxsin hüquqi varisinin şikayəti təmin edilməyib. Amma dövlət ittihamçısının protesti təmin edilib. Şirvan Apellyasiya Məhkəməsinin qərarı ləğv edilib, ağırlaşdırıcı halların müəyyən edilməsi üçün iş yenidən Apellyasiya İnstansiyasına
qaytarılıb. Şirvan Apellyasiya Məhkəməsində yenidən bu iş üzrə araşdırma aparılıb və müvafiq qərar qəbul edilib.